Salam hörmətli izləyicilərimiz. Bugünkü qonağımız Kelvin Qasımovdur. O bu gün bizə toy fotojurnalistikası haqqında məlumat verəcək. Sağ olun, necəsən? Salam, yaxşı olsunuz, çox sağ olun, yaxşıyam. Kelvin hardan yarandı? Qaldan çağırırlar. Həm də ki, ilk dəfə özüm Facebook-da registrasiya edəndə Kelvin Qasımov kimi və olmadı və düşündüm ki, Kelvin Qasımov kimi registrasiya edəndə məşğul idi, yəni həmin domen. O vaxtdan adım qaldı, heç kim mənə Kelvin kimi tanımadı. Mənə çox düşərlər də oldu. Fikirləşdim ki, elə qalsın adım elə Kelvin. Fotoqrafiya ilk həvəsin nədən yarandı? İlk həvəsim uşaqlıqdan yaranıb. Mənim atam həvəskar fotoqraf olub. O şəkilləri çəkirdi, mən plyonkaların yuyulmasına iştirak edirdim. Böyük həvəsim vardı fotoqrafiyaya. Sadəcə olaraq hərbi xidmət zamanı getdim, gəldim. 2009-cu ildən artıq başladım məşğul olmağa. Kommersiyel olaraq 2010-cu ildən sırf olaraq öz ofisimi yaratdım və öz komandamı. Və 2010-cu ildən başladım çəkməyə. İlk fotoaparatı necə əldə etmisən? Öz ad günümdə anam hədiyyə elədi mənə. Xudan duranda gördüm ki, arzuladığım aparat çarpayın yanındadır. Yəni indiyənə kimi heç vaxt bəlkə belə sevinməmişdim. Götürdüm, başladım çəkməyə. Canon yoxsa Nikon? Mən bunların müqayisəsinə BMW, Mercedes kimi baxıram, açığı. Canon-da aldığım rəngləri heç vaxt Nikon-da ala bilmirdim. Həm də ehtiyat hissələri çox bax idi. Və baxdım ki, əksər fotoqraflar, mən sıraqını çələdim, gördüm ki, 60% Canon-la işləyirlər. Canon-un linzaları daha təmizdir, daha uyğun, mənə uyğun rənglər verir. Nikon daha sərtdir. Misal üçün, daha uyğun portret çəkişləri üçün. Fashion-dır, toy-dır, bunlar üçün isə məncə daha uyğun Canon-dır. Məndə artıq 8 ya 9 obyektiv var, hamısı məndə fixdir. Mən artıq neçə ilə zoom işlədim mənə. Ümumiyyətlə, hamıya da məsələ görəm ki, 2 aparat gəzdirsin yanında. Misal üçün, məndə əsasən olur 35 mm və 85 mm. Xüsusən də geri çəkişləri. Mən bütün geri çəkişlərini 35 mm-nə edirəm. Həm fiks olduğu üçün, açıq diafraqmalı olduğu üçün çox super şəkillər alınır. Crop fotoaparatlardan, kameralardan istifadə edirsən? 7D Canon aparatına istifadə edirəm. İndi onun səbəbini deyəcəm nəyə görə. Belə bir kino var, bəy hamımız baxmışıq ona. Yeni qabağı hamı baxır o kinoya. Acində olmalı, evdə tək. Orada Kevin bir yoluna gedir. Orada bir kadrı var. Uşaq gəlir və statik bir çəkiliş var orada. Arxa çox yaxındır. Axtardım rejissor, operat. Necə olub ki, bu səhnəni çəkə biliblər, qəşəng belə. Onun siri uzaq millimetrdə idi. Mən nəzərə aldım ki, 7D alım. Avtomatik olaraq 7D-də 200 mm olur 320. Ondan başqa mən qıraqlarından saxlayırdım kadrı kəsmək üçün evdə bir az da crop eləməyə. Hətta mən onu gətirirdim, çatdırırdım 500 mm-ə. Toy janrının digər janrlardan fərqi nədədir? Toy jurnalistikası ümumiyyətlə bir addım önə fikirləşmək lazımdır. Məsəl üçün mən bilirəm ki, indi bəy daxil olacaq, gül verəcək. Mən ilk öncə baxıram ki, mən hardan çəkəcəm. Müqayisə edirəm ki, mənə sağ küz daha rahatdır və gedib yanıram orada. Ümumiyyətlə toy jurnalistikasında bütün jurnalistika olduğu kimi reportajda bir addım qabağı fikirləşmək lazımdır. Mənim bir Amerikan fotoqraf vardı, adı da yalan deyərəm. Bir sözü vardı onun, mənim çox xoşuma gəlmişdi. O demişdi ki, toy fotoqrafı hərbi fotoqraf kimidir. Yəni, onun səhv eləməyə ixtiyarı yox. Mən əgər gedirəm bugün toy çəkməyə, üzüyü taxılan momentdə onu buraxsam, o mənim reputasiyama böyük ziyan ola bilər. Şükür Allah, məndə olmayıb, hətta fotoqraf olub ki, ayağı deyib lampaya, bütün xalçanı yandırıb, misal üçün, aləm deyib bir-birinə. Yəni, bunlar vacibdir. Hətta olub ki, arasında fontana yıxılıb. Mən boynumu alıram, lotkadan dənizə yıxılmışam. O sadəcə mənim məsuliyyətim yox, lotka indi qayıq oynayır da, yəni. Kameranı yuxarı tutdum, özümdən qabaq onu fikirləşdim. Çünki o kartda daha öncəki materiallarım vardı. Ona görə də, belə deyim də, birinci olaraq əlimi göyə kameranı saxladım. Daha sonra kömək edirlər mənim. Qalxızlar qayığa, heçindən getdi. Çay içdi, qurumdu, sonra təcrübədən gəldi, çəkdi. Müştərilərlə danışıqları necə aparırdı? Biz bu insanın təcrübəsindən irəli gəlir. Yəni, mən 8 il bundan qabaq müştərilərlə görüşəndə tamam fərqli idim. İndi isə tamam fərqliyəm. Əvvəl müştərilərlə görüşəndə, misal üçün, mən çalışırdım ki, onları ələ alım. Libri məndə toy çəksinlərdim. Amma illər keçdikcə gördüm ki, yəni, hər bir fotoqrafın öz, belə deyək də, öz müştərisi var. Mən misal üçün, son 4 ayda 8 müştərilə görüşmüşəm, onlardan 6-sını götürmüşəm. Hər publikant öz fotoqrafı olur. Yəni, sən sabah gedib elə bir publikanı işləyə bilərsən ki, sabah sən diski üstə vursunlar ki, buna şəkilləri çəkmişsən mənə. Bu problem məndə olmayıb heç vaxtda, çünki mən həmişə onu nəzərə almışam. Əvvəl-əvvəl olurdu. Çünki, yəni, dediyim kimi, gəlir, maddi gəlirə görə məcbur hamına razılaşırdım. Və nə deyir də deyirdim. Müştəri əvvəlcədən girir sənin haqqında şəkillərə bax. Sənin haqqında maraqlanır.
Əvvəlcə elə deyil, əvvəlcə adını eşidib ki, filan kəsin toyunda filan kəsdir. Ha, onun nömrəsini verin mənə, gələmsən. Fotoqrafiya elə bir şeydir ki, misal üçün, deyirlər ki, sən fotoqrafsan, mənə zəng vururlar ki, gəl mebel çək bizim mebel salonunda. Mən baş salıram ki, sizin dişiniz ağrıyan terapevtin yanına gəlsin, yaxşı stomatologun yanına. Bəzi fotoqraflar var ki, nə gəldi çəkirlər, bu qədər fotoqraf olar, gündə bir dənə fotoqraf çıxır, 100 manat çəkir, 50 manat çəkir, ona görə bizim işimiz yoxdur. Xeyr, elə deyil. Əslində mən deyirəm ki, artdıqca çoxalmalıdır. Mən çox istəyərdim ki, Azərbaycanda böyük rəqabət olsun. Burdakı fotoqrafiyada rəqabət çox zəifdir. Baxmayaraq ki, fotoqraflar var, savadlı fotoqraf, öyrənmək istəyən fotoqraflar çox azdır. Fotoqrafiyanın öz qanunları var və bu qanunları bəzən pozurlar fotoqraflar. Sən buna tərəfdarısan yəniniz? Azərbaycanda bəzi yaşlı nəslin nümayəndələri var ki, fotoqraflar, hansılar ki, onlar İraq tuturlar fotoqraflarda ki, bunu belə çəkməm, bunu belə çəkməm. Hətta bu məsələ gedirdi ki, bu dənizin üfüqi xəttinə görə tipə onu əymək olmaz və yaxud da ki, əgər 4-5 adam varsa 1-8 diafraqma çəkmək olmaz, diafraqma mütləq aşağı olmalıdır. Fotoqraflara çalışmalıdırlar ki, heç kimə qulaq asma. Fotoqrafiya elə bir sahədir ki, sərhədləri bir-bir gəzib yoxlamalısan, bilməlisən və onlara aşmağı bacarmalısan. Restoranlarda işıqdan necə istifadə edirsən? Bu baxır məkanın özünə. Elə məkan var ki, ümumiyyətlə orada işıq istifadə edilmir. Bəzi məkanlar var ki, heç orada 3 dənə softbox da kömək eləmir. Mən hətta zajqalka yandıran da atəşin işığından istifadə etmişəm. Məndə bir kadr var, onu sizə göstərərəm. Salut Atlanta ən çətin kadrlardan birisi odur. Çünki ikisi tamamilə fərqli ekspozisiyalardır. Onun üçün iki zajqalka işığı ilə mən bu qəşəng kadrı yarada bildim. Heydəliyyə mərkəzi yoxsa Botanika bağlı? Nəsim bazarı. Müştərilərə şəkilləri bir ildən tez verdiyin olur. Hə, bir il. Bir il olub, necə, Novogodda yəqin ki, düşür orada 2017, misal üçün 2018-də düşənlər var ki, deyirlər ki, şəklimi keçəni çəkmişsən, amma şəkillərimi gəlib çıxmır. Kevin neçə günə və ya neçə zamanı? Mən 15 gün deyib 13 günə verirəm şəkilləri. Şəkilləri mən özüm korreksiya eləmirəm. Bunun üçün bizdə ofisdə abrabotçiklər var. Verirəm onlar abrabotka edirlər, 2 nəfərdirlər. Qısaca bu günlərdə 1000-ci toyum olacaq. Mən o adama hədiyyə də verəcəm. Mən lap Kliçko kimi danışdım. Baxmışsan ha? Aşıqda o, başqa şeydən danışıq keçir, başqa şeydən asfaltdan danışıq keçir boksa. Toy foto jurnalistika məktəbinə ehtiyac var. Sən bu haqda nə fikirləşsin, gələcəyinə master class? Bu barədə sorğu keçirmişdim, 99% yəni demişdi ki, eləyə bilərsən master classı. Və mən düşündüm ki, bunu orucluq ayına, ardısa yay aylarında Allah qoysa planlaşdırmışam. Bəli, bu illəri orucluq aylarında, may, iyun təxminən bu aylarda fikrimdə var masiklas eləmək. Burada gənc fotoqraflara nə məsləhət görərdim? Təzə başlayan fotoqraflara məsləhət görərdim ki, özlərinə uyğun publikanı seçsinlər. Heç və həvəsdən düşməsinlər, heç kimə qulaq asmasınlar, prosto naşıqı taxsınlar qulaqlarına, öz sevdiyi musiqilərə qulaq asınlar və çoxlu oxusunlar. Əgər bir insan savadı və zövqü formalaşdırsa, o insan bütün sərhədləri aşa bilər. Həyətə bir dəfə də gəlsəydin, olardın? Olardım, 5 dəfə də gəlsəydim, olardım. Yəni, fotoqrafiya mənim belədimdə. Həm gəlir yerindən də xobimdə. Kevin, çox sağ ol gəldin. Sağ olun, siz sağ olun. Çox sağ olun ki, belə cəmiyyət üçün maarifləndirici, faydalı rubrika hazırlamışsınız və inşallah əminəm ki, çoxlara bundan faydalanacaq. İşinizdə uğurlar arzu edirəm sizə. Sizə vaxtı sərf elədiniz. Xoş idi mənim üçün sizinə vaxt keçirmək. Bugün Kelvin Qasımovla gözəl bir gün keçirdik. Güman eləyirik ki, sizə çox faydalı oldu. Sona kimi vaxtınız üçün minnətdarıq. Bizi bu ünvanlarda izləməyi unutmayın. Sağ olun, salamat qalın.